Salam kanalıma hoş gelmişsiniz. Bugün sizinle külçə çörəyin bir də halvanın hazırlanmasını bölüşəcəm. Gəlin başlayaq. Salam, bugün sizinle külçə çörəyin, yəni südlü çörəyin hazırlanmasını, bir də halvanın hazırlanmasını bölüşəcəm. Külçə çörəyin xəmirini hazırladım. Xəmirinə nə əlavə elədim? 1 stakan isti su, 1 stakan soyuq süd, 200 qramdan biraz az kərəyağı əritdim, 150 qram deyə kərəyağı əritdim, əlavə elədim içinə, sonra duz 1 çay qaşığı, 1 yemək qaşığı duroş, maya, 2 yemək qaşığı da şəkər əlavə elədim, un aparana kimi, bir də yumurtanın ağını əlavə elədim, amma sarısını saxlamışam. İndi bunu yaxşı-yaxşı yoğurmuşam. İndi üzərini örtəcəm, qoyacam mayalanmağa. Xəmirim belə mayalandı. İndi xəmirdən necə süd çörəyi hazırlayıram, sizinlə bölüşəcəm. Xəmirdən bir istə kəsirəm. Əlimdə düzəldirəm. Qoyuram yanmayan kağıdın üzərinə. Sonra o birilərini də hazırlayıram. Baxın, belə hazırladım. İndi üzlərini düzəldəcəm. Belə bir çəngəl götürürəm. Üstünü naxışlayıram. Baxın belə. Sonra çəngəllə belə çəngəli batırdan çörəklərin üstəki çox da kabarmasın, köpməsin, bulka kimi olmasın. Üzərini örtəcəm dəsmalı, qoyacam ki, tavada biraz da mayalansın. Yumurtanın sarısını yaxşı-yaxşı qarışdırıram, sürtürəm bu çörəklərin, külçələrin üzərinə. Buradan hissettiyim sobada 6-üst rejimdə 20 dəqiqəyə 180 dərəcədə pişəcək. Halvanın şərbətini hazırlayıram ilk əvvəl. Burada 1 stakan şəkər tozudur. Üzərinə 1 stakan yarım su tökmüşəm, qoymuşam qaynamağa. Şərbəti belə düşdü. Kənarda soyuduram, tam soyuyacaq. Burada halvanın özünü hazırlayıram. Yağ qatavaya 3 yemək qaşığı dolusu yağ əlavə elədim. Üzərinə yarı stakan un tökəcəm mən. Kimisə də çox da hazırlaya bilər, bunu çox azad edə bilər. Qarışdırıram yağla onu. Elə iyi, yaxşı olur, yəni qoxusu gəlmir sarı kökün, amma şərbətin içində olanda halvadan sarı kök dadı gəlir. Amma belə qovrulur, iyi tamamilə itir. İndi başlayıram yaxşı-yaxşı rəngi tam dönənə kimi qovurmağa. Qazın xodunu lap balaca xodda qoymuşam, baxın, asta-asta qovuracam, hər tərəfə qarışdıra-qarışdıra qovururam. Baxın halvamızın rənginə, söndürdüm altını, hələ şərbətini tökməmişəm, bir 3-4 dəqiqə tam isti buxarı qalxıb çıxsın, sonra şərbətini tökəcəm, şərbət soyuq, halva isti olacaq, qarışdıracam. Halvamızın buxarı getdi, indi üzərinə şərbəti tökürəm və qarışdırıram. Külçələrim də belə bişdi. Çox-çox yumuşaq. Baxın. Çox dadlıdırlar. Bunlar da halvalarım. Əgər bəyəndiyisəniz kanalıma abunə olmağı, şərh yazmağı, bəyənməyi unutmayın.